Buyur. Keser söhbətimizə, Nəsim bəy. Dünən Qurban bəy yarımçıq qaldı. Mən buradan başlamamışdan öncə tamaşaçılardan xahiş edirəm, tamaşaçılardan. O tamaşaçılardan ki, həmin dövrdə gözlərinin şahidi olublar, gözlərinin. Və yaxud da həmin o tarixi xatırlayırlar. Yoxsa o zaman 10 yaşında, 12 yaşında uşaqlar istisna olmaqla, yəni onlar deyil. Hansı ki, mən səhv deyərəmsə, yəqin ki, Ərəstun bəy də baxıb bu verilişə və Yox, digər. sən əvvəl Nəsim bəy, üzr istəyirəm, sən əvvəl söhbətin məğzini izah edəsən, çünki tamaşaçılar yeni qoşulanlar var, dünən Bəli. qulaq asmayanlar var, bilmirlər sən nədən danışırsan. Mən o bir neçə gün bundan qabaq müraciət edərək, Qurban bəyə müraciət edərək ki, mənə efir vaxtı ayırın, həm seçkilə bağlı danışmaq istəyirəm, həm də ki, əsas da Tərtərdə baş verənlər, Sərdar Həmidovun oğlu Şəhriyar Məcidzadəni debata çağırın. Debata deyəndə suallarım var. Bir tərtərli kimi, bir vətəndaş kimi suallarım var və dünən də sağ olsun Qurban bəyə efir vaxtı ayırdı. Amma efirimiz yarımçıq, yəni bitdiyi üçün, zaman bitdiyi üçün bugündən davam edəcəyik. Burada mənim məqsədim kiməsə böhtan atmaq deyil. Mənim məqsədim ondan ibarətdir ki, yalançı qəhrəmanları xalqa sırmasınlar. Hər bir başa düşürəm, hər bir ailədə ata övladları üçün qəhrəmandır. Ata cinayətkar olsa da, pis olsa da övlad üçün qəhrəmandır. Amma bu günlərim mənim üçün fərqi yoxdur. Şəhriyar Məcidzadə gedib bizneslə məşğul olsa, kimisi aldatsa, hansısa bir cinayət eləsə, mənə adəti yoxdur. Hüquq mühafizə orqanları var, digər orqanları var. Amma mən istəyirəm ki, o hansı ki Azərbaycan dövləti üçün zərəri klanın alətinə çevrilməsin. Bilirsinizmi? Məqsədim budur ki, Sərərim gəlib Azərbaycan parlamentində yer tutmasın, Azərbaycan dövlətinin qarşı çıxmasın. Mənim məqsədim bundan ibarətdir. Bu günləri hər kəs Tərtərdə hər kəs hamını bir-bir tanıyır və burada çəkəcəyim adlar mən hər şeyi net adı ilə deyirəm, adresi ilə deyirəm. Getsinlər maraqlısınlar, səhv desələr, çağırsınlar məni, debata çağırsınlar, yaxud da sual cavab sualı çıxarsınlar, nə bilim, hüquq mühafizə orqanlarına versinlər. Onsuz da əl axtarır ki, Azərbaycan hakimiyyəti, əl axtarır ki, Nəsimi Sadıqovdan bir dənə şikayət daxil olsun. Şikayət daxil olsun, axtarış verim, nə bilim, cinayət işi qaldırım, nə bilim, nə varım. Getsinlər, şikayət eləsinlər, vəkil tutsunlar, şikayət eləsinlər, vəkillər verməyə pulları yoxdursa belə, pulun göndərin. Versinlər məhkəmənin xərcində çəkin ki, mənə qarşı cinayət işi qaldırsınlar, mən sübut eləyim onlara. Faktla. Deyim ki, budur, budur. Yalan deyirəm, desinlər, səhv deyirsən. Bu günlərim nədən başladı bu söhbətimiz? Şəhriyar Məcidzadə çıxışlarında bildirdi ki, Həmidovlar adından heç kəs danışılmıyor. Həmidovlar adından mən heç vaxt danışmamışam. Danışmaqda fikrim yoxdur. Həmidovlar özləri bilərlər. Və orada millətçi baxmayaraq ki, fikirləşməsinlər ki, mən Qələndər Muxtarının partiyasındayam, onun tərəfini saxlayıram. Mən bir ara oldum və partiyadan da ictimaiyyətin qarşısında paylaşdım, istefa verdim, çıxdım, getdim. Çünki siyasi fikirlərimiz partiyada olan şəxslərlə, siyasi şurada olanlarla üst-üstə düşmədi. Ona görə də mən çıxdım, getdim. Burada söhbət ondan gedir ki, Qələndər Muxtarlı Tərtər terrorunda ictimailəşməsində fəal iştirak eləyib. Ondan başqa 30 ildən çoxdur ki, milləti üçün canını qoyub. Özü yeganə siyasətçilərdən biridir ki, Qurban bəy də daxil olmaqla ki, bu gün heç kəsdən deyək ki, heç bir klana aid olmayıb, heç kəsdən pul almayıbdır. Öz ailəsinin müəllimliyi eləyə-eləyə saxlayıb, iki qız övladı böyüdüb, hər kəs də dövlət hesabına, Türkiyə dövlətinin hesabına qazandığına görə gedib oxuyub təhsil alıb. Yenə deyirəm, mən burada Qələndər Muxtarını reklam etmirəm. Amma mənə təsir edən şər böhtan atmaqdır ki, guya hansısa klan Qələndər Muxtarını qəsdən göndərib. O da bəllidir ki, bunu Şəhriyara dedizdirirlər. Bir sübut deyim ki, o klanın üzvü dünən. Nəsimin bəy, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Şəhriyar harda elə söz deyib ki, şeyin qalan dərsi Özünün Facebook səhifəsində çıxışı var. Şey, Şəhriyarın? bəli, burasında da yaxasında bu yevreylərin ulduzu, sarı ulduzu da vurub ki, Ha. guya buna qarşı necə deyirlər, genosid yerinə yetirirlər, nə edirlər bilmirəm. Bu hər kəs, yəni bunu hər kəs bu bilir.
Bu günlərim bir başa çıxışında deyir ki, qalanları falan günləri. Bəli, bəli, hansısa pul buraxıblar, klanlar göndəribdir, belədir. Və iş orasındadır ki, Qurban bəy, bir şeydə tutursam, tuturam. Mən ona görə dünənlərim elə-belə vermədim ki, o hansı NKVD ilə əlaqəli olmağını, babasının. Bir şey deyim, bildiyiniz, yadınıza gəlir tərtər terrorunu araşdıran zaman, bir iki il bundan qabaq, bu məxvi istintak materialları vardı, gecə ilə Xanlar Vəliyev yaydı. Yadınıza gəlir mi o? Əlbəli. Həmin dövrdə birisi hansı kanalda yayıldı mətbuatda? Bizim media. Bizim media deyil. Xanlarındır. Aysa o. Və indi şurasındadır ki, Anlar Məmmədov haqqında digərlərində paylaşıb qorxusundan yapın fikirləşin. Bax, bir dənə düşünün bir anlıq məntiqi olaraq. Yapın nümayəndəsini heç kəs ona qarşı mətbuatda yayımlamaz. Amma bizim media həmən Şəhriyarın çıxışını həmin o bizim mediada yayımladı, paylaşdı. Ki bu bir daha göstərir ki, bu hansı klanın nümayəndəsidir. Hər kəs bilir ki, Qələndər Muxtarı İskəndər Həmidovun, yəni rəhbəri idi partiyada fəallardan, yaradıcılardan biri Qələndər Muxtarı olub. Qələndər Muxtarı ilə yanaşı İlyas bəy olubdur və digər şəxslər orada iştirak edibdə olubdur. Və buradan bir dədir, Allah rəhmət eləsin İskəndər Həmidovu. İskəndər Həmidovun yanında olanlar, dostları, ətrafında olanlar millətçiləri olubdur. Millətini, dövlətini sevənləri olubdur. Amma Sərdar Həmidovun yanında olanlar, banditlər, oğurlar olubdur. Bunu hər kəs bilir. Tərtər də bilir, Kəlbəcər cəmaat da bilir, hamısı bunu bilir. Yəni burada və deyir ki, heç kəs danışamaz. Və buradan bir sual verirəm. Yadınızdadır, İlham Əliyevin bir çıxışı var. Hörmətli müdafiə nazirimiz keçmiş Rəhim Qaziyev haqqında bir çıxışı var və orada onu tənqid edir, belə təhqir edici sözlər deyir və Daxili İşlər Naziri İskəndər Həmidov haqqında da deyir və Rəhim Qaziyev debata çağırır İlham Əliyev və cavabını da verir. İndi burada sual verirəm Şəhriyar Məclisadəyə ki, hansı ki Həmidovlar adından deyir, əmimin adından və digər adından mən danışa bilirəm. Çıx İlham Əliyevin cavabını verir. Sənin əmin İskəndər Həmidov haqqında deyir ki, bandit idilər, belə idi. Çıx cavabın, duxun çatırsa, cürətin çatırsa, çıx ver. Və mən əminəm ki, Şəhriyar Məclisadə bu debata ona görə gəlmir ki, sizin efirə gəlmir ki. Çünki sahibindən göstəriş almayınca, razılıq almayınca, o sənin çıxa bilməz heç bir efirə. Asıl TV-nin efirində çıxa bilməz. Çünki icazasını ala bilməyibdir, ona görə çıxmır. Nəsim bəy, bir də üzr istəyirəm. Burada mən siz dediniz, Şəhriyar bəyin Facebook səhifəsindəyim mən. Burada bir də bir paylaşım var 3 gündən qabaq Tərtərin Yahudi əsilli Azərbaycan vətəndaşları görüşümdən. Tərtərdə Yahudədir yaşayır? Valla mən bilmirəm. Can maraqlıdır. Bəlkə də sonradan gəlibdir, deyə bilmirəm. Bir də axı o dairədən belə deyək də dövlətin təyin etmək istədiyi vəkil Anar şeydir, Məmmədovdur. Üzr istəyirəm, Qurban bəy, üzr istəyirəm. Dövlətin deyil, xahiş edirəm, dövlətin deyil. Hansısa klanın pulla təyin etdirmək istədiyi Anar Məmmədovdur. Fərqi yoxdur. Azərbaycan hakimi nə baş verir? İləm Əliyevin nəzarəti altında baş verir. Hamısına İləm Əliyev eləyir. Mən başa şey soruşuram. Şəhriyar Məzizadə, mən düzü görməmişəm. İnsibəyətdən axtarıram siz. Hansısa olsa deyin, mən onu verəcəm efirə. Cümharda deyir bu sözü ki, Qələndəri mafiya göndərib ora. Orada axı mafiyanın sən dediyi kimi göndərdiyi məhz Anardır. Məcid, Şəhriyyə Məcidə niyə Qələndər bəy müəllimə qarşı şeylər desin ki? Başa düşmədim. Valla bilmirəm. Qələndər bəy də indi qoşula bilməz. Çünki təbliğat gedir, ləğv edirlər namizədliyini. Amma sabahda filan da bu seçkilər qutarsın, bitsin. Dəvət eləyərsiniz və mən də onu sizə göndərərəm, o linkini göndərərəm. Kopyasını ki, harada dediyi yazısını göndərərəm, insanlarımız, millətimiz, xalqımız baxar. Və digər bir nədir tərəfdən, mənim ona qarşı, nədən belə olub? Onun öz örgətdiyi şəxslər var, örgətdiyi şəxslər və paylaşımda. Deyir ki, yazır ki, tərtərdə namusu, şərəfi, qeyrəti olanlar gəlib buna səs verməlidir. Belə çıxır ki, başqasına səs verənlər, Şəhriyyərə səs vermirlər. Namuslu şərəfsizlikdir. Harada yazıb onun başı? Hələ deyirsən, özü də yoxdur burada.
Yox, bax dediyim Qurban bəy, dediklərim burada qeyd olunur, efirdə qalır. Sabahlarım, sabah birisi gün mən onları göndərəcəm, qoyacaq ekrana. Ekrana qoyacaq ki, xalq görsün. Qoymasan desinlər ki, nəsin, sən kiməsə şərbətdən atırsan. Oldu. Bu oldu mu? Ki vaxtımız getməsin, ona görə deyirəm. Yoxsa girib indi axtarıb götürüb şeylərim. Yəni bu dediklərim hər bir şey qeyd olunur. Və mən xahiş edirəm ki, burada dediklərimi siz ən məşhur, savadlı hüquqşünas olmuşsunuz, vəkil olmuşsunuz. Xahiş edirəm ki, siz çox-çox xahiş edirəm, Şəhriyarın vəkili kimi iştirak eləyəsiniz burada. Yox, onu mən işləm eləyəm. O dediyin o materialını tapa bilmədim. Gələndə məlumat haqqında dediyin onları sabah bir sürü göndərəcəm. Dediyim suallardakı, nə suallarınız varsa ki, qarşı məni tənqid eləyin. Oldu. Əgər səhvəmsə deyin ki, səhv deyirsən. Oldu. Yəni bunları buna görə başlayır və digər tərəfdən Şəhriyar deyir ki, bildirir ki, mənim atam Sərdar Həmidovun hesabına tərtər qalıb. Tərtəri mənim atam öz əmlakı mülkü hesabına qoruyub müdafiə eləyibdir. O eləcə də ifadədir o. Eləcə də batalyon ilk batalyonu tərtər müdafiə dəstəsini bu yaradıb. Və mən dünənlərim yazılı olaraq bir vətəndaş kimi, tərtəri kimi keçmiş sabiq Rəhim Qaziyevə, müdafiə nazirimiz, ona yazılı göndərmişəm. Sizə də mən bildiyim qədər göndərdim onu. Çox sağ olsun Rəhim bəy, həmin suallarımı cavablandırdı faktlarla və özündən də icazə aldım ki, verə bilərəm bunu efirə, səs yazıları var, göndərərəm, onu sonra da göstərə bilərsiniz, yəni dinləyərlər, xalqımız dinləyər ki, yəni burada olsun ki, insanlar görsün. Və burada ona görə çıxdım ki, buna qarşı ki, və Tərtərdən olan şəhidlərimizin, hansı ki ilk dəstəni, Tərtər müdafiə batalyonunu, dəstələrini yaradıblar, onlar şəhid olublar, canlarını veriblər, şəhid olublar. Onların haqqına girdiyi üçün, yəni burada adi Wikipedia-da yazılanda dönem bir qoymuşduq, adi Elman Hüseynov, milli qəhrəmanımız, orada görükür ki, 91-ci ildə Sərdar Həmidov 1992-ci ilin mayın 27-sində İskəndər Həmidovun gücü ilə, polis gücü ilə Məzahir Rəfiyev, Tərtərin icra başçısı, rəhmətli Məzahir Rəfiyev işdən çıxarılıb, təyin olub və İsa Qəmbəri də sonradan gətirib qol çəkdiriblər. Bu hər kəsə bəllidir. Bu hər kəsə bəllidir və bununla bir bu suallarımı buradan bir daha dünən qaldığımız yerdən başlayayım ki, vaxtımız getməsin və bu sualları dinləsinlər. İstədiyi vaxt məhkəməyə, ya sizin canlı efirdə harda deyir, görüşüb aydınlıq gətirməyə, ispat eləməyə hazıram. Başlayarım. Nəsim bəy, bir dəqiqə mən Rəhim Qaziyevin adını çəkdiniz. İstəyirəm bir şey deyəm. Bunu yəqin ki, Rəhim bəy deyə təzələnməz. Bu kampaniya başlayanda şəxsən Rəhim Qaziyev mənə zəng elədi ki, Qurban bəy, o Şəhriyar Məcəzadə çox talantlı oğlandı. Onun çıxışına mən qulaq astım, dinlədim. Mənim də onun çıxışına çox xoşum gəlmişdi. Dedi ki, yaxşı olar ki, o dairədən Şəhriyar Məcəzadəni dəstəkləyək. Şəxsən Rəhim Qaziyevin mənə elədi nəsib və təklif buydu. Sonra bir iki gündən sonra müəyyən hadisələr, faktlar çıxdı ortalığa. Rəhim Qaziyev mövqeyini dəyişdi. Onu biləsiniz. Yəni, istəyirəm, xalq bilsin ki, Rəhim Qaziyevin şəxsə münasibəti Şəhriyara, Şəhriyarın dədəsinə, əmrisinə, babasına görə yox, onun özünə görə formalaşmışdı. Amma sonradan başqa məlumatlar çıxdı ortalığa. Qurban bəy, fikirləşdi, buyurun. Üzr istəyirəm, mən də çox-çox istəyərdim ki, çox-çox istəyərdim ki, Şəhriyar, Tərtərdən deputat seçilsin. Şəhriyar kimi gənc deputat seçilsin. Amma görəndə ki, Şəhriyar, yəni mənim bir vətəndaş kimi, bir insan kimi, bir kişi kimi mənim bir qırmızı xəttim var. Ki, hansısa bir klanın üzvü olduğu üçün, klana xidmət elədiyi üçün, ona görə, hələ yenə də tənqid eləmirdim, neytral qıraqda durmuşdum. Sadəcə olaraq tərtərlərin haqqına girdiyi üçün, tərtərlərlə yanaşı, Azərbaycan Respublikasının bütün bölgələrinə gəlib döyüşüblər, şəhid olublar. Bir onu göndərəcəm sizə, daha doğrusu göndərəcəm bu səs yazısını. Yaxşı ki, Rəhim bəy kimi insanlar sağdır, Allah canlarını sağ eləsin, qalıblar,
tarixdir. Mən çox istəyirəm ki, gənclərimiz, siyasətçilər, gənclərimiz, institutlar, magistratura bu barədə götürsən elmi işlər yazsınlar ki, elmi işlər yazsınlar ki, Azərbaycan tarixi yeni tarixindən necə işğal olunub torpaqlarımız, kimlər milli qəhrəmandır, kimlər vətən xaindir, kimlər xəyanət eləyib, necə çıxardıblar, Kəlbəcəri necə veriblər. Bunu mən qəşəb bilirəm, məlumatım var, faktlar var əlimdə. Amma necə deyirlər, çatdırıb. Mən bir iş adamıyam. Mən gedib siyasət üçün vaxtımı ayırmıram. Baxmayaraq ki, savadım çatır buna. Amma özüm ayırmıram. Ki, qoy, gənclər bundan məşğul olsun. Mən bir, hər kəsin bir qarşına qoydu. Amma harada ki, mənim millətimi üçün, dövlət üçün təhlükə var, təhdid var, onda qarşıya çıxın. Davam edin. Keçən suallara. Dördüncü sual. Dünən biraz yarım çıxarmışdı. Əmin, oradan da başlayıram ki, qoy, aydınlıq olsun. Dördüncü sual. Şəhriyar Məhzizadə, hər yerdə deyirsən ki, sənin atan öz vəsaiti hesabına Tərtəri qoruyub və ilk olaraq özünü, Tərtər özünü müdafiə dəstələri atan Sərdar Həmidov yaradıb. Bununla da sən həm Tərtərin, həm də ümumilikdə Tərtərdə qəhrəman şəhidlərimizin haqqına girirsən atan kimi. Ay Şəhriyar, ən azından bir araşdır, sonra şəhidlərin, Tərtərlərin haqqına gir. Belə ki, ermənilərlə bizim mübarizəmiz 1988-ci ildə başlayıb. Sənin atan Sərdar Həmidov, əmin keçmiş Daxili İşlər Naziri İskəndər Həmidovun siyasi vəzifə gücünə 1992-ci ilin mayın sonunda Tərtərin keçmiş icra başçısı rəhmətli Məzahir Rəfiyevi zorla çıxardıb yerinə təyin edilib. Sual, 1988-ci ildən 1992-ci il mayın sonuna kimi Tərtəri kim qoruyub? Sərdar Həmidov hardaydı? Sərdar Həmidov hardaydı onda? İndi faktları sadalayın. Tərtərin qəhrəman şəhidlərindən olan Tərtəri zabitlər, milli qəhrəman Elman Hüseynov, Aslan Kərimov, İsmail Məmmədov və digərləri hələ 1991-ci ilin sentyabrında Tərtər özünü müdafiə dəstələri yaradaraq Tərtəri qoruyublar. Sual onda atan Sərdar Həmidov hardaydı? 1991 hara, 1992 may ayırara. Əmin atan Sərdar Həmidovu Tərtərə icra başçı təyin etdikdən təxminən 2 ay sonra mənim Tərtərli Seyfi babamın bacısı oğlu İsmail Məmmədov öz qardaşı oğlu Süleyman Məmmədovla birlikdə bizim nəzarətimizdə olan ərazidə şəhid edildi. İsmail şəhid edilməmişdən öncə atan Sərdar Həmidovun dostu Nəcməddin Sadıqovu möhkəm döyülmüş. Səbəb bu idi. Nəcməddinin və atanın bandit dəstələri İsmailin qonşusunun maşını zorla əlindən aldıqları üçün. Kim döymüşdü? Həmin İsmail Məmmədov şəhid. Nəcməddin Sadıqovu Tərtərdə döyüb. Səbəbi də ki, Nəcməddin Sadıqovun bandit dəstələri, Sərdarın yanındakı bandit dəstələri həmin İsmail Məmmədovun ilk batalyonu yaradanlardan biri olubdu şəhid. Həmin maşını şikayət eləyibdi, maşını aldığına görə əlinə zoruna. Buna da gəlib Nəcməddin də onun tərəfini saxlayıbdır. Dava düşüb, Nəcməddini möhkəm döyübdür. Həmin İsmail. Ondan sonra da öz ərazimizdə şəhid eləyib. Özünü eləyiblər, sonra da qardaş olunur. Aydın. Aslan Kərimov İsmailin əmsi oğlanlarına söz verib ki, İsmaili və Süleymanı şəhid edənləri tapıb. Amma dəqiqləşdirmək lazımdır. İsmaillə qardaşı oğlu Süleymanın şəhid edildiyindən təxminən 13 gün sonra, yəni 1992-ci ilin avqustun 13-də Aslan Kərimov minaya düşərək şəhid olubdur. 13 gün sonra İsmail Məmmədov qardaşı oğluna şəhid edildiyindən sonra 13 gün minaya düşüb Aslan Kərimov şəhid olubdur. Nədən? Gözəl sual. Nədən atan Sərdar Həmidov Aslan Kərimov şəhid edildikdən sonra şəhid Aslan Kərimovun Tərtər şəhəri Səhlabat kəndinin dönən yerdə olan dükanını eləcə də bir zapravkanı öz uşaqlıq dostuna verdi. Şəhid olubdur, əlindən alıb çörəyini verib öz dostuna, hansı ki döyüşməyən, heç bir şeyə yaramayan. Və Allaha şükür ki, çox Sərdar Həmidov çıxandan sonra oğlu qaytarıbdır. Bildiyim qədər Aslan Kərimovun oğlu qaytarıb alıbdır. Digər sual. Atan Sərdar Həmidov icra başçısı olduğu zaman Tərtər pambıq təmizləmə zavodundan bir eşalon təxminən 50 vaqondan çox pambıq mahlıc xaricə dostu Nəcməddin Sadıqovun qardaşına göndərilib ki, güya
Tərtər əhalisinə qənd, pesox gələcək. Şəhriyar 4 milyondan çox pul haradadır? Bunu da dəqiqləşdim Rəhim Qaziyevdən. Dəqiqləşdim, Rəhim Qaziyev deyir ki, həmin puldan Müdafiə Nazirinə və heç bir müdafiə üçün istifadə olunmayıbdır. İstəsə Şəhriyar bəy, istəsə Sərdar Həmidova cinayət işi qaldıranda dindirmələr var, geçsin qalsın. Sadəcə olaraq Eldar Həsənovla Sərdar Həmidov yaxın qohum olduğu üçün Eldar Həsənov müdafiə edərək həmin o cinayət işlərini qaldırıb qoyub qurağa. Mən burada istəyirəm, üzr istəyirəm, mən bu da tamaşaçıdan verir yaxşı bir sual verdi ki, bu Şəhriyar Məcidzadə Tərtər Zərərsəmişlərlə görüşüb yoxsa yox? Mən buradan Tərtər Zərərsəmişlərlə müraciət edirəm. Ümumiyyətlə, Şəhriyar Məcidzadənin bu Tərtər hadisələrinə münasibəti necə olub? Bilən varsa xahiş edirəm, yazdan gelin deyin, yazın bura. Mən deyim, Qurban bəy, araşdırmışam, mən araşdırmadım şeyə çıxmaram, danışmaram. Dünən də o sualı, birinci, ikinci sualı onda verdim mən. Dünənki verişdə verdim onu. Bir yerdə özünün həm siyasi fəal sayır, özünün xəbər portalı var, saytı var. Necə olur ki, qorxusundan klanın bir ispatı da bu. Üzv olduq klanı tənqid edərmi? Etməz. Şəhriyə bəy, Nəsib bəy, gəb elə deyək. Bax, tamaşaçılar bayaqdan yazırlar ki, bu mövzunu yaxşı olaraq saxlayasınız seçkidən sonra. Bugün sonuncu gündür ki, tamaşaçılar zəng eləsinlər, seçkini müzakirə edək. Dostlar, əvvəla zəng yoxdur. Telefon mənim əlimdədir. Zəng eləsiniz, mən verəcəm efirəndən, rahat olmayın. Həmişə demişəm, telefon zəngi hər şeydən vacibdir. Tamaşaçı üçün bir mütləq şərait yaratmalıyıq. Zəng edin, buyurun, sözünüzü deyin. Nəsib bəy də sözünü deyir. Qurban bəy, mən həmin tamaşaçılara etiraz edirəm ona görə ki, sabah seçkidir, Şəhriyar da namizəddir. Qoy tərtərlər bilsin ki, kimə gedib səs verəcəklər sabahları? Anar Məmmədova, klanın təyin olunmuşu Anar Məmmədova və yaxud Kəmalə Tərtər terrorunu törədən Kəmaləddin klanına, Xanlar Vəliyevin klanına Şəhriyara gedib verəcəklər səsi. Bəlkə də bu sözlərindən mən Şəhriyarı bəladan qutarıram. Şəhriyar deyirsən, hansı klan adamıdır? Kəmaləddinin, Xanlar Vəliyevin klanının. Kəmaləddin xanlar eyni yerdədirlər. Bəli, bəli. İspat. Sizə xatırladım, bilirsiniz, amma xatırladım. Yadınızdadırsa, Eldar Həsənov baş prokuror olanda Xanlar Vəliyev, İsa Nəcəfov Eldar Həsənovun müavini olubdur. Və Eldar Həsənov vaxtında üçünü də işdən qovubdur, Heydar Əliyev. Bildim. Heydar Əliyev qovubdur. Xanlar gətirdi, xanları. Yox, üzr istəyirəm. Elmar Vəliyev də gömrüyün rəisi olubdur Yevlax rayonunda. Rafiq Nəsibov, hansı ki qardaşını öldürdü Feruzu. Həmin onu da o qovubdur ki, çıx ged. Qorxusundan Rafiq Nəsibovun adını çıx gedib. Və Kəmaləddin gətirib gömrük polkovniki verib. Gömrük komitəsində, Kəmaləddinin komitəsinin nəzdində gömrük polkovniki vermişdi, idarə rəisləşdirdi. Və 2003-cü ildə, səhvləmirəmsə, İlham Kəmaləddinin təqdimatı ilə icra başçı təyin olundu. Yevlax rayonuna. 2004-ün martında səhvləmirəmsə, olar səhvləyərəm. Martında mən bildiyim qədər. Ondan sonra prezident gəlib, İlham Əliyev gəldi Yevlağa. Yevlağa gələndən sonra neçə el idi ki, Xanlar Vəliyev də sərəncamdaydı. Kəmaləddinin təqdimatına mən iclasda olmuşam. Bir torpaq şöbəsinin müdürü kimi olmuşam orada. Və həmin o yenidən qurma işləri olan vaxtı da şəxsən Kəmaləddinlə də tanış elibdi Yelmar Vəliyev ki, nəsimi sənin Delonu da şəxsi işinə verirəm, Tərtərə icra başı göndərəcəm. Bu danışıqların içində olmuşam mən. Ona görə bunu bilirəm. Və oradan gedəndən sonra, İlham Əliyev gedəndən sonra həmin Xanlar Vəliyev Respublika Hərbi Prokuroru təyin edildi və ondan sonra da Bərdənin, Tərtərin icra başçısı, Tərtəri başladılar işğal eləməyə, Yelmarın Vidadi Sayevin, indiki Bərdənin icra başçısı, Vidadi Sayevin əmsi qızı Yelmar Əliyevin həyat yoldaşıdır. Tərtərə gəldi, Tərtərdən Bərdə göndərdilər, müstəqimi də gətirdilər, sonra təzdən qoydular orada. Eyni, yəni mafiya, ondan sonra qoca var idi, Ağdamlı Əslən, Bazarkomda, Yelmarın bazarında pul yığırdı. Gətirdilər, Yevlağa icra başçı qoydular, rüşvətlə DTX tutdu, türmədən çıxdı, Maşallah.
Sən sinən doğru deyil informasiyadır. Mövzuya keç. Ona görə də bunlar hamısı bilinir ki, hansı klan kimdir. Digər sual. Atan Sərdar Həmidov icra başçısı olduğu zaman Tərtər Pamuk Təmizləmə Zavodu, bunu söylədim, çox pul haradadır. Digər sual. Ağdərənin Şıxarq qəsəbəsi şəhidlərimizin qanı hesabına azad edildikdən sonra nədən atan sənin adının münasibəti ilə Şıxarxı Şəhriyar qəsəbəsi adlandırdı? Nədən şəhidlərimizin birinin adına deyil, məhz sənin adına adlandırdı, ay Şəhriyar? Kəndin adını dəyişib. Qəsəbəni azad olunanda Şıxarx qəsəbəsi, Heydər Əliyev hakimiyyətə gələndən sonra təzədən qaytardılar, dəyişdilər. Elədilər, yenə Şıxarxdır. Bu dəqiqədə Şıxarxdır. Ağdərənin Şıxarx qəsəbəsi. Amma o vaxt azad edildi, Azərbaycan əskərləri azad elədi, onda eləndə Şəhriyar qəsəbəsi qoydu adını. Nədən? Niyə şəhidlərimizin adını vermirdi? Digər sual. Atan Sərdar Həmidov o zamanki baş prokurorun Eldar Həsənovu öldürmək sifarişini verəndə icraçının əslən Tərtərin Səhləbat kəndindən olanın, qonşu kəndi Əsparayla, mənim kəndimdən evindən çıxan qızıl brilliantı pulu atan hardan almışdı? Bunu onlara görə deyirəm ki, Şəhriyar deyir ki, mənim atam halal pulla qazanıbdı, məni halal pulla oxuduqdu, belə eləyibdir. Amma 92-dən sonra vəzifədən çıxıb atan, əmin də vəzifəsi olmuyor, baban da NKVD olub, NKVD-dən hardan qızıl qalıb, nəyinə oxumusunuz, nəyinə yaşamısınız? Bu pullarla yaşamısınız. Bunu mən ispat eləmək istəyirəm, yalan danışığını. Digər sual. O vaxt şəhidlərimizin qanı hesabına erməni işğalından azad olunmuş torpaqlarımızda qalan ermənidən, qalan spirt çaxırı Ukrayna və Rusiya sataraq şəhidlərimizin qanı üzərindən qazandığı pulu atan Sərdar Həmidov neynədir? Bunun da ispatını Rəhim Qazıyev də deyir, deyəcəm və digər şəxs də bu məktubun sonunda, sualımın sonunda deyəcəm qeyd şəklində. Olan faktlardan birini deyim. Əmin İskəndər Həmidov Azərbaycan Daxili İşlər Naziri işləyəndə onun hesabını atan Sərdar Həmidovun dəstəsi Azərbaycanda spirt alverinə rəhbərlik edib. Bir dənə misal. Həmin adamlar da sağdır. Həmin dövrdə Tərtərin 4 yol polis postunda, yəni Ağdama gedən yolda, 4 yol postunda işləyən... Bir dəqiqə. Dostlar, mən burada Natiq Nəzərov adlı adamı şəxsən özüm blok elədim. Deyənmadan yazır ki, sən bu adamı niyə danışdırırsan, niyə imkan verirsən danışdırırsan. Ay kişilər, seçki gedir. Sabah seçkidir. Dairənin birində bir namizəd reklam onu təbliğ eləyir. Mən də onu dəstəkləyirdim. İndi bir nəfər Azərbaycan vətəndaşı Nəsimi Sadıqov çıxıb ortalığa deyə belə saxlayın. Bu adam yalan danışır, mənim bunun haqqında faktlarım var. Başa düşmədim. Bunu danışmasın, deməsin. Hə, yalan deyirsə, baxın, əgər əks argument olan varsa, zannifir 50 dəfə atmışam mən linki söhbət məndirəsində. Qoşunu deyəndəsin, misal yalan deyirsə, saxla burada böhtən atırsan. Və təbliğat beləncə orada, təbliğat tək tərifləmək deyil ki, necə ki biz Tənzilər Rüstəm Xanlının, Sabirin, Nəbrin, Fəzailin əleyhinə təbliğat aparırıq, Ürəcə Nəsimi Sadıqovun ixtiyar hüququ var ki, Şəhriyar məclislərinin əleyhinə təbliğat aparsın. Burada qeyrədirəm var, anlamadım. Qulaq asın, əgər faktınız varsa, əks argumenti varsa, qoşun nefirə. Telefon açıqdır. Bayaqda bir dərəz indi zək gəldi. Fuad bəydən. Bir dəqiqə. Alo. Alo. Bəli, buyurun. Salam əleyküm, Qurban bəy. Salam Fuad bəy, buyurun nefirdəsiniz. Deməli, Qurban bəy, o Nəsimi qardaş orada çıxış eləyir. Biraz dəqiq informasiyaları mən sizə verim. Əvvəla, Tərtərlə üzbəüz təxminən 1 kilometrlikdə Marağa qəsəbəsi yerləşir. Deməli, ora birinci olaraq, ilk olaraq Uluş batalyonu, Azadlıq batalyonu, Tərtər polisi və Gəncə batalyonu hücum edib. İlk şəhidlər də orada Qurtuluş batalyonu verib. Amma həmin kəndə sonradan Şəhriyarın adı verildi. Bir kəndə Sərdarabad verildi. Madəqizə Sərdarabad adı verildi.
Olan nəxtdir. Fatma, bir dəqiqə üzr istəyirəm. Qardaş, bu kənd qəsəbə adını dəyişdirməsi belə asas şey deyil, kim zad verir? Onu parlament eləyir. Bizim qanunlara görə qəsəbə adlarını dəyişdirmək asas şey deyil ki. Başa düşmədim. Sədr Həmidov kim idi ki, ad verir şirkətlərə? Sərdar Əmidov o zonanın qubernatoru idi. Ən güclü adam idi. Qardaşı Daxili İşlər Naziri olduğuna görə hamı ondan qorxurdu. Yox, mən ad dəyişməyə deyirəm. Mən biləsiniz ki, yer adlarını Azərbaycan qanunu parlament verir. Qurban bəy, onlar qanunları heçə sayırdılar. Öz adlarına bilirdilər kəndləri. Kəndin birinin adını vermişdilər Nəcməddin bəyli, birini İskəndəriyyə, Maruşanı vermişdilər Şəhriyarın adını. Madagizdə də vermişdilər Sərdabad adını. İndi məsələ budur ki, Maruşavan uğrunda biz döyüşəndə mən sinəmdən orada güllə yarası almışam. Balaxan əvvəli zəhbəsi, sonra Qurtuluş Partiyasının üzvü olan, bəlkə də siz də onu tanıyarsınız. Balaxan Süleymanov orada ilk şəhid olub. Allah rəhmət eləsin. Necə olur ki, Sərdar Həmidovsa o zaman Raypo'nun müdürü idi. Özə Sərdar Həmidovun Allah rəhmət eləsin, böyük bir qarnı var idi. O döyüşə yararsız bir adam idi. Şəhriyar da uşaq idi. Yəni, bunlardan heç bir o döyüşdə iştirak eləməyib. Ümumiyyətlə, o nəsildən döyüşən olmadı. Həmin zonalarda, hər halda. Qaldı ki, o bursu məsələyə Nəsimi qardaşdan yadına salmaq istəyirəm ki, Tərtərə, Ağdərə istiqamətinə Azərbaycanda ilk gələn batalyon Qurtuluş batalyonudur. 1991-ci ilin dekabrında. Qurtuluş Tərtərə gələndə Tərtərdə yalnız və yalnız əli silahlı polislər var idi. Və Maruşovan tərəfdən cəmisi bir nəfər, iki nəfər, obursu tərəflərdən cəmi bir, iki nəfər elə-belə oralarda oturub çay içirdilər. Ona qalsa, əlbəttə ki, ümumiyyənlə döyüş də yox idi. Nə erməni bu tərəfi güllə atırdı, nə bizimkilər o tərəfi güllə atırdı. Biz Tərtərə gələnə qədər Tərtərin heç bir nəfər şəhidi yox idi. Azərbaycan Tərtər uğrunda Tərtər Ağdərə istiqamətində ilk şəhidi də qurtuluş verib, ilk şəhidləri də. İlk döyüş Seysulan yarımca günü olub, çünki Xozalı gedən gecəsi biz xəbər tutan kimi Seysulan yarımcan kəndlərinin üstünə getdik. Və orada şəhidlər verdik, yaralılar verdik. Sonradan Xozalının intiqamını almaq məqsədi ilə oturduq, plan hazırladıq, Maruşavanın üstünə getdik və uğurlu da qələbə qazandıq. Amma o döyüşlərdə nə Şəhriyarın, nə İskəndərin, nə Sərdar Həmidovun zərrə qədər də əməyi olmayıb. Heç bir əməkləri olmayıb. Bu adamlar hakimiyyətə əvvəla sonradan gəliblər. Gələndən sonra da bunlar nə ilə məşğul olurdular, o da ayrı bir verilişdə mövzudur. Mən danışa bilərəm. Təşəkkürlər. Fazla qutuluşun komandiri kim idi? Nə sənin, nə Atovun heç bir haqqı olmayan yerlərə adlarımızı verdiniz. Bütün qanunları heçə sahib, tapdalayıb adlarımızı verdiniz. İndi sən deputat olmaq istəyirsən ki, gəlib Atovun adını haralarasa verəsən, Atovu qəhrəman kimi elan eləməklə dövrək ola. Sən Atom icra başçısı olub, yalandan adını da Tərtər batalyonuna komandir yazdırıb, amma oturub rahat kreslosunda dan yığırdı, pul yığırdı, batxəraz yığırdı. Qubernator kimi hal gəlib ona pul verirdi. Bax belə, olanı budur. Fuad bəy, bir dəqiqə Nəsrul bəyin bir sualı var. Sualım var, qardaş. O vaxt ki, yaşamısınız o dövrdə, bilirsiniz. Yadınıza gəlir, komendatı vardı Çingiz. Bərdənin başçısında apardı, soxdu içəri, döydü. Kolxoz sədrlərini, Azərbaycanın xalqının bütün malını, mülkünü... Deməli, cavab verirəm. İlk komendant olub Ələsgər Əliyev, polis rəisi. İkinci komendant olub Yunus Bayramov, Gəncə batalyonunun komandiri. Daha doğrusu, ikinci komendant olub Məhəmməd Hatəmi, Qurtuluş Partiyasının sədri. Üçüncü olub Yunus Bayramov, sonradan yenə də olub Ələsgər Əliyev. Vəssalam, 4 dəfə komendant dəyişib orada. İkisində olub Ələsgər Əliyev, birində Məhəmməd Hatəmi, birində də Yunus Bayramov. Balkonik Yunus Bayramov. O da rəhmətə gedir. Qurtuluşun komandiri Şahin idi və Avropada dindi. Şahin Tağıyev deyəsən. 1992-ci il aprel ayının 10-unda mən sinəmdən güllə yarası alana qədər Qurtuluş adında batalyonu yaradan da mənəm, ilk komandiri də mənəm.
Eşk olsun Fuat. 92. ildə mən yaralanan günü Şahin Tağıyevi Qurtuluş Batalyonuna komandir təyin eləmişəm. Niyə? Ona görə ki, biz Qurtuluş Partiyası, indi bu söz sizin də xoşunuza gəlməyəcək, Qurban bəy. Siz sözünüz deyin, narad olun. Keçmiş sözləri Xalq Zəfəsinin qara siyasında başda idik. Niyə? Əgər Şahin Tağıyevi mən Qurtuluş Batalyonuna yaralanan günü komandir təyin eləməsəydim, onda Qurtuluş Batalyonunu Ərəmşah Məmmədovun taleyi, Qatır Məmmədin, Yaqub Rzayevin taleyi belə şeylər gözləyirdi. Ona görə də mən bu adımı atıb Qurtuluş Batalyonuna İskəndər Həmidovun yaxın adamı Şahin Tağıyevi təyin eləmişəm. Buyurun. Təşəkkürlər. Təşəkkürlər Fuad bəy. Dostlar, əsən vətənlər, bu deyilən faktlar ki var, bu adamlar bunların canlı şahidləridir. Adamlar sağlar, telefonu var, adı var, öz adı ilə danışır. Çoxları kimi gizlənib demir ki, Qurban müəllim, mən bunu sənə deyirəm, deyəm, o mənim adım olmasın. Adam çıxır etdirə, nəsini sadı olsun. Qardaş oradakən, yəni vəsiqəmi də göstərim ki, mən Azərbaycan vətəndaşım, gizlim profilinə danışmıram. Qardaş bəyək dediyi kimi, tərtər hələ müharibə, yəni döyüş erməni atmadı o zaman. İlk dəfə nədən başladı? Qardaş, səhv deyirəmsə, desin. Mən onda orta məktəbdə... Nəyi, ilk dəfə sən başladın, qardaş? Mən başlamamışam, yox. Erməni... Qulaq asır, Fuad bəy, qulaq asır. Ola bilsin ki, səsin, mən başladım. Qulaq asıram, diqqət gəlin. Deyirəm, mən o vaxtı orta məktəbdə şagird idim. Bizim kənddə nədən başladı ermənilərə nə ilə başladı? Sərdar Həmidovun bandit dəstəri, o ancaq İskəndər Həmidova söz deyənmərəm. Çünki bilmirəm onun haqqında informasiya, bir millətçi kimi, bir dövlətini sevən kimi başqa. Amma Sərdar Həmidov mal heyvan oğrusu olub və ətrafı da, dostları da, tanışları da mal heyvan oğruyub olubdur. Gəlib 3-cü safxozun, ermənilər 3-cü safxozun. Gedirib... Oğurlu nə deyək? Gör nə deyirəm? Bir dəqiqə, bu fikri çatdırım bizə demək. Fuad bəndən, Fuad bəndən deyilir sözüm qazılsa. Fuad bəndən. Fuad bəndən, Fuad bəndən, bir də dinləyin, nəsələ qarsın, sonra siz dinlə deyilsin deyin. Bir dəqiqə, yalnız desəm deyərsiniz. O vaxtı gəlib həmin o erməni çobanlarının əlini qolunu bağlayıb, gətirib bizim kənddən həmin 5 mindən çox qoyun, mal heyvanı gətirdilər, apardılar, pambıq təmizləmə zavodunu tərtərə və orada Sərdar gedir, orada satdılar. Sonra həmin ermənilərin aramızda ruslar dururdu, BTR-lə dururdular, özbəklər idi özdə sürücüləri. Basqın edirlər bizim kəndin fermasında Kəlbəcərdən olan ailəni əsir götürdülər. Məzari Rəfiyevgildə və tərtərdən onda əsparadan polis vardı iki dənə. Sərv məsələn, biri Ceyhundur, rəhmətə gedib, biri də Elçindir, hal-hazırda sağdır. Çıxıb deyə bilər, işinə baxanda mən görməmişəm adamı. Yəni onların gücünə gəldilər, təzdən razıqlan aldı. Ondan sonra Sərdar Həmidov ki, onların mal heyvanı oğurlayandan sonra onda başladılar qızışma. İkinci digər faktı, Seysulan alınan günü mən bizim kəndçi sağdır İlham, rəhmətli Əspara kəndindən rəhmətli İldırım müəllimin oğlu İlham şofridir. Getmiş dedik ki, gedib baxaq Seysulana. Bizim çıxanda küçük maşına gedəndən sonra bizə gəldilər, mən uşaqdım. Uşaq deyəndə orta məktəbdə oxurdum. Avtomatı dirədilər, bütün qarəti elədilər, doldurdular maşına qəzəllikə. Burasına. Gətdilər düz, mən də atam gil axtarı ki, o hara gedirdi. Gecə saat 2-də bizi buraxdılar, gecə 2-də buraxdılar. Sərdar Həmidovun o şəhriyyər deyirdi, zəbd elədiyi qarşısında torpağı var, düz evlərinin tərtərdə. Ora boşaltdılar, gecə 2-də gəlib çıxmışıq evə. Bunların işi... Oldu Nəsim bəy, Fuad bəyin deyir ciddi sözləri var, sözü verim ona. Fuad bəy, buyurun efirdəsin. Deməli, mən bilmirəm Nəsimi qardaş neçənci illərdən danışır. Mən bir də qeyd edirəm ki, 1991-ci ilin dekabrında biz tərtərə gələndə, tərtərdə bircə dənə hadisə baş vermişdi. Hansı hadisə? Bizdən qabaq. Bir çoban 100 neçə qoyunla ermənilər onu götürmüşdü. İcra hakimiyyətindən benzin tələb ediblər, 20 ton benzin verib çobanı almışdılar, qoyunlar da təbii ki almışdı ermənilərə. Biz gələndən 3 gün sonra həmin hadisə baş verdi. Həmin çoban, eyni çoban, yenə də 100 başdan biraz çox heyvanla əsir düşdü ermənilərə.
Və icra hakimcə biz varıq, Tərtərdə biz varıq, Qurtuluş batalyonu var və başqa heç bir batalyon yoxdur və Tərtəri qoruyan yeganə təzə gəlmişik və ümumiyyətlə fevral ayının təxminən ortasına qədər Tərtərdə silahlı qüvvə yalnız və yalnız Qurtuluş batalyonu. Bunu əgər bu qardaş bilmirsə və yaxud da danacaqsa, onda heç bu qardaşın suallarına da mən cavab verməyəcəm. O sual vermədi əslində, biz nəsə danışdı. Öz bildiyim əlbəzə verir. O danışdıqlarından Sərdar Həmidovun, o vaxtı, mən Sərdar Həmidovun o qədər zibillərini bilirəm və danışaram. Danışmaq da istəyirəm, problem yoxdur. Kimin nəzibili var, hamısını danışmaq hazırım. Amma Sərdar Həmidov icra başçısı olmamışdan sakit, fağır bir adam idi. Və onun heç bir qoçu dəstəsi də yox idi, elə bir dəstəsi də yox idi. İndi Sərdar Həmidovun hətta o tərəfində deyim, buna belə bir şey. Sərdar Həmidovun evi Marukşovanla üzbəüzdür. Avtobazadan sağa gedəndən sonra bir xeyli. O sıradan, o paraleldən sonra ev yoxdur. Sərdar Həmidovun qabağına, evinin qabağına. Orada bizdən qabaq traktorla səngərlər qazımışdılar. Amma ümumiyyətlə Sərdarın evinin qabağında qazımamışdılar. Sərdar bir günlər gəldi bizə batalyona, mənə şikayət elədi. Mən həmin gün getdim, baxdım ora, gördüm doğrudan da belədir, bunun evinin qabağında səngər də qazılmıyor. Ümumiyyətlə səngərdə o vaxt dayanan da yox idi. Səngərlərin də dərinliyi 2 metrədən çox idi, heç insan başı oradan gözləmirdi. O səngərləri tezdən yenidən hamısını mən qazıdırmışam orada. Qaldı ki, Sərdar Həmidovun icra başçısı olanda artıq neynədiyini, bəli, bizlər vuruşurduq. Kəndlərdə, erməni kəndlərində qalan malqara filan hamısını Sərdara qalırdı. Vinzavodun Maiz Barxudarov da həmin işlərə görürdü. Elə ordu döyüşü Maiz Barxudarov da marheyvan olurdu. Nəzmətdin Sadıqova da sonradan pay verirdi. Bu işə qurtuluşdan sonra ən yaxşı o vaxtlar vuruşan Bərdənin Azadlıq batalyonu oldu. Komandir rəhmətli Ələmşah Məmmədov. Ələmşah Məmmədov da arada bir dənə sürü inə aparmışdı, dana aparmışdı. Onun razborqası Sərdarla Ələmşahın arasında olanda mən olan içində olmuşam. 5-6 nəfər olmuşuq, təbii ki, mən də orada olmuşam. Ələmşah Sərdara gözəl bir sözdür. Dedi Sərdar, mən vuruşuram. Mənim batalyonum vuruşur, şəhidlər verir, yaralılar verir. Mən bu heyvanları aparıram, satıram, olan ailələrinə paylayıram. Mən 5% özüm üçün saxlamıram. Amma bizim dinimiz deyir ki, kafir malı paylamalısan 95%-ni, onda 95%-i sənə halaldır. Amma Ələmşahın torbasını məhz ona görə tikdilər ki, Sərdar Həmidov, qardaşı İskəndər Həmidova xahiş elədi, və Ələmşahı tutdular ki, Sərdar Həmidovun qarşısına çıxa bilən o regionda adam olmasın. Fuad bəy, Fuad bəy, bir dəqiqə. İskəndər Həmidov, Ələmşah Məmmədov tutdurdular, döydürdülər, çıxartdılar televiziyaya, ASTV-yə. Bir yarı qaranlıq otaqda onun üstünə 7 dənə ölüm işi qoydular. Ələmşah Məmmədov da hamısını boynuna aldı. Gözü başı dağınıq vəziyyətdə. Fuad bəy, Fuad bəy, bir dəqiqə. Fuad bəy, alo, alo, alo. Alo. Bir ziyalı tarix mərimini. Alo. Həmidovlar. Alo, ay qardaş, alo. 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 Qardaş, mənə eşidirsən səsimi? Alo deməkdən yoruldum, rəhmətliyin nə oldu? Bir səsimə Zafir axı. Mənə eşidirsiniz siz. Deyəsən, Fuad bəydə problem var, yox, mənə eşidir. Səs gec gedirik, Qurban bəy, ona görə eşitmir. Bayaqda alo deməkdən yoruldum, mən adam deyəmədən danışır. İnternetində problemi olan da internetdə, zəifli olan da gec gedir səs gec. Fuad bəy, siz mənə eşidirsiniz? Gedirəm, şəhərə yaxın olsun. Alo. Yox, adam mənə eşitmir. Gəlin belə danışaq, bu Fuad bəy, mən belə baxdım ki, danışıqları da çox ciddi məlumatlar var. Mən onu sonra dəvət edirəm, ətrafı danışarıq. Mənim üçün bir sual qaranlıq qaldı. Mən Aynur Camalqızı ilə Sərdar Həmidovun münasibətlərini soruşmaq istəyir. Mən görürəm ki, Fuad bəy çox yaxından tanıyır Sərdar Həmidovu. Nəsim bəy, bu Aynur Camalqızı da o vaxt Tərtərdə olubdu. Bunun Sərdar Həmidovla münasibətləri nə ilə bağlı idi? Demək, Qurban bəy,
Birinci Aynur Camal qızı. Bir dəqiqə, bir dəqiqə bir dən zəng gəl Cafer. Alo, Əli Əlixan zəng gəlib Bərdədən. Alo. Mən Qurtuluş Batalyonu döyüşçüsü olmuşam. Qurtuluş Batalyonu komandiri Cahangir olub. Yevlaxlı Seyislan döyüşündə şəhid oldu. Mən çıxartmışam onu. Gətdik bir dəfn elədik Şəhidlər Xiyabanında. Ondan sonra Şahin Tağıyev gəldi. Fuad adında da komandir olub orada Bakılı. Hansı Fuadlı danışan? Bakılı Fuadlı yoxsa hansı Fuadlı danışan? Mən onu bilmək istəyirdim. Fuad Rızayev. O Bakılı da demək istəyirəm. Haral olması nə dəxli haral? Nə bilim haraldır, rəhmətli oğlu. Yox, deyirəm, yəni o Fuaddır, yoxsa o tərsərli bir ləhcəsi, Bakılı ləhcəsi görmədim mən onda, ona görə deyirəm. Kardeş, komandirin deyirəm Fuad Rızayev, sənin belə bir komandir olub olmuyor? O komandir sırasında olub, amma birinci komandir Cahangir olub, Yevlaxlı şəhid oldu, mən çıxartmışam onu, özüm çıxartmışam o döyüşdə, Seyislan döyüşündən. O dəfn elədik. Oldu. Ondan sonra Şahin Tağıyev oldu. Təşəkkürlər, Əli bəy. Çox sağ olun. Sağ olun. Nəsir bəy, vaxtımız çox az qaldı. Çox ciddi bir məsələ çıxdı ortalığa. Mən sonra Fuad bəylə danışdım. Onda suallarımı oxuyum, ona hazırlaşsın. Bəlkə... Yox, bu Aynur Camal qızı ilə Sərdar Həmidovun nə münasibəti olmasını bilirsən yoxsa yox? Bilirəm, bu dəqiqə. Buyurun. Birinci Aynur Camal qızı, bildiyim qədər Kəmaləddinlə. Kəmaləddinlə münasibəti olubdur. Və Kəmaləddinin tapşırığı ilə, pulun hesabına Aynur Camal qızını Tərtərə deputat təyin etmişdi. Amma Aynur Camal qızını Tərtərə heç kəs tanımırdı. O zaman da Müsavatın, bildiyim qədər Müsavatın üzvü idi. Müsavat qəzetində işləmişdir. Və sonradan onların Sərdar Həmidovla şəxsi yaxın münasibətləri olubdur. Və hətta həmin seçkidə 2005-ci il deputat seçkisində 3-dən çox tərtərli, yerli tərtərli zabit müharibədə döyüşmüş şəxslər qala-qala Sərdar Həmidov öz maşında qoyub kənd-kənd qapı-qapı gətirib Aynur Camal qızını təbliğ edib, anda verib ki, buna səs verin. Və tərtər, təkcə tərtərdə yox, bütün Azərbaycan şəhidlərinin ruhuna qarşı çıxaraq Qarabağ şəhid ailələri, əllər cəmiyyətinin Tərtər rayon şöbəsinin idarəsini belə ofis kimi oturub orada Aynur Camal qızıya veribdir. Və oradan niyə, niyə? Aynurla Sərdar Həmidovun nə əlaqəsi vardı? O nəmi davə edirdi? Şəxsi yaxın münasibətləri olubdur, şəxsi. Onu daha da özləri yaxşı bilər. Mən istəmirəm ki, etik cəhətdən onu burada açıqlayım, etik cəhətdən. Ona görə də bunu tərtib... Yox, mən qulaq elə deyil, burada etik söhbət deyil, burada işbirlik işləyən adamlardır. Mənə məlumat veriblər ki, Sərdar Həmidovun, bunun deməli Sərdar Həmidovun uşağı var. Aynurun onunla uşağı var, onu mən işitmişəm. Mənə bunu deyiblər, bunu dəqiqləşdirmək istəyirəm, görürəm, bunu yalandı yoxsa doğrudur, həqiqətən də. O məsələlər danışılırdı Tərtərdə, hamı da onu qəşəb bilir, Tərtər cəmaat hamı tanıyır, qəşəb bilir. Onu da ki, indi aydınlaşdırmaq özü aydınlaşdırmaq ki, həqiqətən o uşaq onlandır yoxsa yoxdur. Amma bəllidir ki, onu dəqiq bilərəm ki, həmin klanın üzvüdürlər, eyni klanın üzvüdürlər, istər Sərdar Həmidov, istər Kəmaləddin, istər digərləri, bunu hər kəs, yəni Tərtərdə bunu hamı bilir. Xalq hamı tanıyır ki, ölkəni bardelə çeviriblər, alçaqlar. Yəni, onu da indi Şəhriyar başqasına deyirdi ki, cehiz verirlər deputatlığı. İlk Azərbaycan siyasətinə, tarixinə deputatı cehiz vermək qaydasını Tərtərdə Sərdar Həmidov veribdir. Və fikirləşməsinlər ki, mən tanımırdım. Mən şəxsən, Allah rəhmət eləsin, onların qardaşı Zakir var idi, Məmmədov. Allah rəhmət eləsin, Zakir çox başqa qızıl adamı. Çox gözəl insan idi, çox gözəl insan. O halal pulu ilə, vəkili eli ilə pulunu qazanıbdır. Və digər bir dəfə Sərdar Həmidova, mən sual verdim. Mən bunu özümə borc bilirəm ki, o gənclər bilsin, tarix qoy qalsın. Bilmək olmaz, söhbət ölüm yaşından deyil. Mən bəlkə də o yaşlardan da tez ölə bilərəm. Mən şəxsən Tərtərdə bir qohumumuzun məhkəməsində 2010-cu ildə idi. Ortaq həmin o qohumumuz uşaqlıq dostu olub Sərdarın, Sərdar Həmidovun, gəlib məhkəmədə iştirak edirdi. Ağır cinayətlər məhkəməsinin qarşısında çayxanada oturmuşduq. Mən Sərdar Həmidova bu sualı verdim ki, Sərdar Həmidov,
biz tərtədə tanımışdı, belədir, elədir. Siz niyə görə Aynur Camal qızını müdafiə etdiniz? Tərtərdə döyüşən insanlar var idi. Niyə görə etdiniz bunu? O mənə bu cavabı verdi ki, yenə, dedi ki, mən Tərtər üçün canımı qoydum, malımı, mülkümü qoydum, oğlunun sözünü təkrar elədi. O vaxtda çox bəzi şeyləri bilmirdim. Hər şeyi elədim, amma Tərtərlər məni tərəfimi saxlamadılar. Heydar Əliyev məni vəzifədən çıxardan saxlamadılar. Mən Tərtəri nakazat eləmək üçün, cəzalandırmaq üçün gətirdim. İmmini Tərtərdə o Aynur Camal qızını Tərtərlərə millət vəkili qoydum ki, ay Tərtərlər, sizə belə millət vəkili yaraşır. Bunun Sərdar Həmidovun bu sözləri Ağır Cinayətlər Məhkəməsinin qarşısında bu sağ tərəfində çayxana var. Orada dediyi sözlərdir. Sərdar Həmidovun. Bu günlə Tərtəri bu qədədə təqir eləyib, başqa bir qalıb oyub, əxlaqsindir oradan deputat tanınməsə dostlar. Xalq dinmədikcə, millət dinmədikcə bu günə qalacaqdır. İcazə verin Qurban bəy, bunu bir iki... Üç dəqiqəmiz var, tez ol, tez ol qutaraq, üç dəqiqə qutarıq. Olan faktlardan birini deyim. Əmin İskəndər Həmidov Azərbaycan Daxili İşlər Nazirliyi işləyəndə onun hesabını atan Sərdar Amov dəstəsi Azərbaycanda spirt alverinə rəhbərlik edib. Bir dənə misal. Həmin dövrdə Tərtərin 4 yol polis postunda işləyən, əslən Tərtər rayonunun Qarağacı kəndindən olan polis zabiti postda spirt aparan yük avtomobilini saxlayır və məlum olur ki, spirtin sənədi olmur. Yük maşınında olan şəxslər spirtin Sərdar Həmidova aid olduğunu bildirirlər. Buna baxmayaraq avtomobili polislər buraxmırlar. Birbaşa Daxili İşlər Nazirliyinin müdaxiləsindən sonra spirt daşıyan maşını Sərdarın dəstəsi aparır. Sonra Sərdar Həmidov həmin 4-5 polis işçisini Daxili İşlər Nazirliyi sıralarından işdən azad edirlər. Bununla kifayətlənməyən Sərdar Həmidovun göstərişi ilə öz bandit cinayətkar dəstəsi həmin polis zabitini öldürmək üçün bıçaqla vurdular. Amma xoşbəxtlər həmin polis zabiti sağ qalır. Budur atanın işləri Şəhriyar. İstəsən gedib həmin polis zabitindən olanları detalları ilə soruşa bilərsən. Digər sual. Əgər atan Sərdar Həmidov həqiqətən Tərtər özünü müdafiə batalyonunun komandiri idisə, nədən onda atan Sərdar Həmidov Tərtəri qəhrəmancasına döyüşərək müdafiəsində şəhid olan şəhidlərimizə milli qəhrəman adının verilməsi üçün yuxarı komandanlıq qarşısında məsələ qaldırmaq əvəzinə özünə milli qəhrəman verilməsini qaldırıb. Qeyd, Azərbaycanın keçmiş müdafiə naziri Rəhim bəy Qazıyev bir Azərbaycan vətəndaşı olaraq mənim bəzi suallarıma cavab verərək o vaxtki hadisələrə aydınlıq gətiribdir. Rəhim Qazıyev deyir, bir gün Tərtərin o vaxtki icra başçısı Sərdar Həmidov mənim evimə gəldi. Gəldiyi zaman mənə 2 vedrə bal və 1 ədəd soyulmuş qoyun gətirmişdi hədiyə olaraq. Mənim göstərişimlə Sərdar Həmidovun gətirdiyi payı hərbi hospitala əskərlərimizə göndərdim. Sərdar Həmidov mənim evimə gəlişinin səbəbini belə izah edərək xahiş etdi ki, ona, yəni Sərdar Həmidova milli qəhrəman adının verilməsi üçün müdafiə naziri olaraq Azərbaycanın o vaxtki prezidenti Elçibəyə təqdimat verim. Mən isə Sərdar Həmidovun bu xahişini rədd etdim və dedim ki, sənin Müdafiə Nazirliyinin hərbi qulluqçusu deyilsən, mülki şəxsən, sən prezident aparatının işçisən, sən Arif Hacılının tabiçiliyindəsən. Bu cavabla sabiq Müdafiə Naziri Rəhim Qazıyev təsdiq etdi ki, atan Sərdar Həmidov heç zaman Tərtər Müdafiə Batalyonunun komandiri olmayıb. O sadəcə əminin gücü hesabına qanunsuz olaraq Tərtərə icra başçı təyin olunub. Rəhim Qazıyev mənim sualıma cavab olaraq digər faktı təsdiqləyib. Rəhim bəy bildirdi ki, həmin dövrdə Sərdar Həmidov öz şəxsi vəsaitini Müdafiə Nazirliyinin istifadə etməyib. Eləcə də Rəhim bəy onu da təsdiqləyib ki, həmin zamanlar torpaqlarımızın erməni işğalından azad olunması Ağdərə də daxil olmaqla Müdafiə Nazirliyində hazırlanmış plana əsasən olubdur. Rəhim bəy digər faktları da təsdiqləyib ki, erməni işğalından azad olunmuş ərazilərdə olan əmlaklar yerli icra hakimiyyətləri tərəfindən qarət olunub. Bizim vaxtımız bitdi. Edin, bu barədə Prezident Elçi bəyə məlumat verib. Təşəkkürlər. Təşəkkürlər, minnətdarım. Çox sağ olun sizə. Dostlar, bu mövzumuz davam elətdirəcək. Fuad bəylə danışdım. Gecəniz xeyrə qalsın. 3 saatdan artıq keçməməlidir. Sabah inşallah saat 18:00-da mən canlı efirdə olacağam. Link atacağam. Hamınız mənə məlumat verin. Hadisə yerindən.
Sağ olun.